Azərbaycan ərazisinə keçməyə cəhd göstərən bir qrup Erməni deputatın Qarabağa getmə cəhdinin qarşısını Rusiya sülh məramlıları alıb. Müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşən Rusiya sülh məramlı konsignenti, deyəsən, 10 noyabr 2020-ci il bəyanatı ilə daha yaxından təyinuşulub və ümid edirik ki, bir daha yanlışlığa yol verməyəcək. Erməni deputatlar isə bildiriblər ki, sülh məramlılar əllərində olan siyahıya əsasən onlara Qarabağa girişin qadağan olunduğunu bildiriblər. Ermənistanın xarici işlər nazirli isə növbəti dəfə absurd bəyanat baş xışx edərək deputatların Qarabağa buraxılmamasının 10 Noyabr bəyanatına zidd olduğunu bildirib. Görünür, Ermənistan tərəfin bu cəsarəti daha öncə Rusiya sülh mərhələli kontingentinin bu cür səfərlərə göz yumması ilə bağlıdır. Rəsmi Riyavanın bir tərəfdən Azərbaycanın təklif etdiyi 5 prinsipə qəbul etdiyini söyləyib. Digər tərəfdən Azərbaycanın suveren ərazisi olan Qarabağa qanunsuz səfərlər barədə paradoksal şərhlər verməsi bu ölkənin növbəti dəfə səmiyyətini şübhə altına qoyur.